Herkese salam, kanalıma hoş gelmişsiniz. Əməkdar artist Lalə Məmmədova son günlər görünüşündə etdiyi dəyişikliklər diqqət çəkir. Axşam az xəbər verir ki, sənətçi burnunu plastik əməliyyat etdirdikdən sonra fərqli görünüşlə diqqət çəkir. Hər zaman sarı olan saçlarını qara rəngə boyatdıran Məmmədova yeni fotolarını Instagram hesabında yayınlayıb. İzləyicilərin bəziləri ifasının ünvanına tərif yağdırsa da, çoxları onu tənqid ediblər. Thank you.